perimetr. Düsturdan istifadə etməklə düzbucaqlıların perimetrini, perimetrlərini hesabla. Deməli, düzbucaqlının perimetri P bərabərdir. A üstə gəl B, vur 2-dir. 8 metr N-nin uzunluğudur. 12 metr də uzunluğun uzunluğudur. Yəni, ölçüsüdür. Perimetri tapmaq üçün necə edəcəyik? 12-nin üzərinə 8 gələcəyik. Edəcək 20, 20-ni də 2-yə vuracaq, edəcək 40 metr. Deməli, birinci düzbucaqlının perimetri 40 metrdir. Burada da eyni qayda ilə 16-nin üzərinə 24 gələcək 40, 40-ı da 2-yə vuracaq, edəcək 80. Deməli, 80 mm olacaq perimetri. Düzbucaqların tərəflərinin uzunluğunu ölç və üzərində qeyd et. Düsturdan istifadə etməklə düzbucaqlıların perimetrini hesabla. Buranı ölçdüm, 20 mm gəldi. 20 mm, yəni 2 cm-dir. Yəni, mən nə üçün millimetrlə qeyd elədim? Ona görə ki, burada 5 cm 2 mm olduğu üçün mən bunu 52 mm götürdüm. Ona görə də N-i də 2 cm yox, 2 mm olaraq qeyd etdim. Deməli, 20-nin üzərinə 52 gələcəyik, vuracaq 2-yə, edəcək 144 mm. Burada tərəfləri bərabər olan bir kvadrat alınım. Kvadratda 4 bucaqlardan biridir. Deməli, P bərabərdir 4 vur A. Və yaxud da ki, siz 26 mm üstə gəl 26 mm üstə gəl 26 mm üstə gəl 26 mm olaraq da yaza bilərdiniz. Lakin kvadratdır və kvadratın bütün tərəflərdə bərabər olduğu üçün və 4 tərəfi olduğu üçün perimetri hesablayanda 26-nı vururuq 4-ə. Yəni perimetrin düsturu 4A-dır. 26-nı 4-ə vururuq, edir 104 mm. Hər düz bucaqlının perimetri altında yazılıb. Bu fiqurların məlum olmayan tərəfini tap. Deməli, perimetri 46 cm-dir, eni isə 5 cm-dir. Biz perimetrini bölürük 2-yə, edir 23 cm. Bu 23 cm, baxın, 23 cm bir enlə bir uzunluğun cəmidir. 46 isə, yəni bütün uzunluq və enlərin cəmidir. Deməli, 23-dən də çıxacam 5-i, tapacam ki, uzunluq 18 cm-dir. Deməli, burada da görürüz ki, bir tərəf desimetrlə verilib, perimetr isə cm-lə. Biz perimetri böləcəyik 2-yə, 38-i 2-yə bölürük, olur 19 cm. Deməli, bu düzbucaqlının bir eninin və uzunluğunun ölçüsü, yəni cəmi 19 cm olmalıdır. Mən də bir desimetri çevirəm santimetrə. Biz bilirik ki, böyük ölçü vahidindən kiçik ölçü vahidinə çevirəndə, yəni 10-a 100-ə vurma əməliyyatını eləyirik. Və bir desimetri də 10 cm-dir. 19-dan çıxırıq 10-u, tapırıq ki, eninin uzunluğu 9 cm-dir. Burada isə, deməli, perimetr 5 cm verilib, bir tərəfinin uzunluğu isə 16 mm verilib. Biz əvvəlcə 5 cm-i çevirək millimetrə, 5 cm 50 mm olur. 50-ni 2-yə böləndə 25 mm olur. Deməli, bir enin və uzunluğun cəmi 25 mm-dirsə, 25-dən çıxırıq 16, tapırıq ki, digər tərəfin uzunluğu 9 mm-dir. Suallara cavab ver. Düzbucaqlının uzunluğu 40 cm, eni isə uzunluğunun 1/4 hissəsinə bərabərdir. Deməli, eni 40-ı böləcəyik 4-ə, edəcək 10, onu da 3-ə vuracaq, edəcək 30. Deməli, uzunluq 40-dır, en isə 30 cm-ə bərabər olacaq. Düzbucaqlının perimetri nə qədərdir? Deməli, biz uzunluğunu bilirdik, enini tapdıq. Perimetrini tapmaq üçün 40-ın üstünə 30 gəlirik, vururuq 2-yə. Edir, deməli, 140 cm.
Perimetri 2 metr olan kvadratın tərəfinin uzunluğu neçə santimetrdir? Deməli, əgər perimetri 2 metrdirsə, biz onu santimetrə çevirəcəyik. Çünki bizdən cavabı santimetrlə istəyir. 2 metr 200 santimetrdir. Perimetrin düsturu P bərabər 4A'dırsa, deməli biz burada 200-ü böləcəyik 4-ə, tapacaq ki, kvadratın tərəfinin, əgər perimetri 2 metrdirsə, o zaman kvadratın tərəfi 50 santimetr olacaq. Şəkildə tərəfləri bərabər olan çoxbucaqlar təsvir edilib. Düsturdan istifadə etməklə tərəfinin uzunluğu verilmiş fiqurların perimetrlərini hesabla. Deməli, burada 5 bucaqlı verilib və bir tərəfin uzunluğu 14 santimetr olaraq göstərilib. Deməli, onun bütün tərəflərinin uzunluğu 14 santimetrdir. 14-ü vururuq 5-ə, tapırıq ki, perimetri 70 santimetrdir. Burada 6 bucaqlıdır. Deməli, bütün tərəfləri bir-birinə bərabərdir. 16-nı vururuq 6-ya, 96 millimetr edir. 26 santimetrdir bir tərəfin uzunluğu. Deməli, bu bərabər tərəfli 3 bucaqdır. 26-nı 3-ə vururuq, edir 78 santimetr. Burada isə, deməli, bir tərəfin uzunluğu 15 millimetr olan 8 bucaqlı verilib. Deməli, 1, 2, 3, 4, 5, 6, 7, 8, 8 bucaqlı verilib. Və 8 vururuq 15-ə edir 120 millimetr. Deməli, perimetrin uzunluğu 120 millimetrdir. Şəkildəki fiqurların perimetrləri bərabərdir. Tərəfləri bərabər olan düz bucaqlının perimetrini tap. Deməli, buradakı fiqurların perimetrləri bərabərdir. Tərəfləri bərabər olan 6 bucaqlının perimetrini tap. Boş xanaya kvadrat və düz bucaqların uyğun tərəflərinin uzunluğunu yaz. Deməli, bizə verilib burada 6 bucaqlının bir tərəfi 20 cm və biz bilirik ki, bir tərəf 20 cm-dirsə, çünki burada bizə nə deyir? Tərəfləri bərabər olan. Digər tərəflər də 20 cm-dir. 20-ni 6-ya vururuq, edir 120 cm. Mən tapdım ki, bu 6 bucaqlının perimetri 120 cm-dir. Bizə deyirdi ki, bu fiqurların hamısının perimetri bərabərdir. Deməli, bunun da perimetri 120-dir, bunun da, bunun da. Və kvadrat verilib, kvadratın perimetrini tapmaq üçün P bərabərdir. 4 vur A düsturundan istifadə edirik. Biz də burada perimetrimiz məlumdursa, perimetri bölürük 4-ə, tapırıq ki, tərəfin uzunluğu 30 santimetrdir. Daha sonra burada, deməli, 35 santimetr verilib, biz 120-ni bölürük 2-yə, tapırıq ki, uzunluq və enin bir tərəfinin, yəni bir uzunluq və enin uzunluqları cəmi 60 santimetrdir. Biz də 60-dan 35-i çıxırıq, tapırıq ki, digər tərəfin uzunluğu 25 santimetrdir. Daha sonra sonuncu da uşaqlar eyni bu qaydadadır, yenə də 120-ni bölürük 2-yə 60 eləyir və 60-dan da çıxırıq 15 santimetr, tapırıq ki, uzunluq 45 santimetrdir. Düz bucaqlılardan düzəldilmiş fiqurların altında onların perimetri yazılıb. Bu fiqurların məlum olmayan tərəfini tap. Deməli, 1 santimetr, 4 santimetr, 1 santimetr. Tapıram ki, uzunluq 6 santimetrdir. 6 santimetr yazıram bura. Perimetr bizə verilib 20 santimetr birinci fiqurda. Mən 20-ni 2-yə böləndə bir tərəfin eni və uzunluğunun cəmini tapmış oluram. Yəni, onların cəmini. Mən indi bildim ki, uzunluğun və enin və uzunluğun cəmi etməlidir 10 santimetr. Ondan da altını çıxıram. Axı, mən buranı bildirdim ölçüsünü. Tapıram ki, digər tərəfin uzunluğu 4 santimetrdir. Daha sonra, burada uşaqlar 42 metr verilib perimetr. 42 metr, yəni perimetrimiz hələ ki gözləsin. Biz baxırıq, buradakı fiqur 3 dənə düz bucaqlıdan ibarətdir.
Deməli, əgər burada 4 metrdirsə, onun qarşı tərəfi bu hissə də 4 metr olacaq. Bu yuxarı isə 4 metrdirsə, bu baxın, bu göstərilən bu hissə də 4 metr olacaq. Deməli, 4-ün üstünə 4 gələndə edir 8. Bu 14-dən də 8-i çıxanda edir 6 metr. Tapdıq ki, bu tərəf 6 metrdirsə, deməli onun qarşı tərəfdə düz bucaqlı formasında olduğu üçün, yəni 6 metr olacaq qarşı tərəfdə. Daha sonra mən 42-ni perimetri 2-yə bölürəm, tapıram 21 metr edir. Bu nə deməkdir? Yəni, uzunluğun və enin cəmi 21 metr eləməlidir. 21-dən də 14-ü çıxırıq, bu uzunluğu çıxırıq, tapırıq ki, baxın, bu hissənin, yəni enin uzunluğu olmalıdır 7 metr. Mən 7-dən bu 2-ni çıxıram, tapıram ki, bu hissələr 5 metrdir. Lalə 20 santimetr sapdan bir bərabər tərəfli 3 bucaq, 1 kvadrat və tərəfləri bərabər olan bir 5 bucaqlı düzəltdi. O bütün sapdan istifadə etdi. Lalənin düzəltdiyi fiqurların tərəflərinin uzunluğu neçə santimetr ola bilər? Mən birinci 5 bucaqlını tapmışam. Ona görə də birinci 5 bucaqlıya baxaq. 5 bucaqlıdırsa, tərəfləri 2-2 olsa, olacaq 5 dəfə 2 10 santimetr. Və tərəfləri də 2 santimetr olacaq. Mən ümumi 20 santimetrdən 10 santimetri çıxıram. Tapıram ki, əlimdə 20 santimetr sap qalıb. Mən bu 20 üzr istəyirəm, 10 santimetr sap qalıb. Bu 10 santimetr sapı həm 3 bucağa, həm də kvadrata sərf etməliyəm və hər birinin tərəfi bərabər olsun. Deməli, əgər kvadratın 4 tərəfi varsa, deməli mənə yəni sapı 4 tərəfə istifadə etmək lazım olacaq və hər biri də eyni olacaq əlbəttə ki, çünki kvadratın bütün tərəfləri bərabərdir. Bərabər tərəfli 3 bucaqda da 3 tərəf var, hər 3 tərəf də bir-birinə bərabər olmalıdır. Əgər 2 santimetr götürsəm, 3-ü 2-yə vuracam, edəcək 6. Qalan 10 santimetr sapın da 6 santimetrini istifadə elədim, 3 bucağa qalı 4 santimetr. Perimetrində bütün tərəflər bərabər olduğu üçün hər tərəfi 1 santimetr olan kvadrat çəkə bilərəm.